Fövqəladə bir qüdrət, qəddar hökmdarlar, qanlı suiqəstlər, tikintisində 1 milyondan artıq işçinin öldüyü bir divar. Bu hekayə Çin tarixinin ən böyük hekayəsidir. Qorxu, qan və alın təri ilə yazılmış bir hekayəsi. Bəşəriyyətin bugünə qədər inşa etdiyi ən böyük, ən çətin tikili dünyanın 7 möcüzəsindən biri böyük Çin səddi. Eramızdan əvvəl 221-ci il. Sin Shi Huang adlı qəddar, amma güclü bir hökmdar ətrafındakı bütün dövlətləri hakimiyyəti altına alaraq öz adı ilə adlandırılacaq Böyük Çin dövlətini qurdu. Çinlilər ilk dəfə İmperator Sin sayəsində bir araya gəlmiş və ortaq bir mədəniyyətə sahib olmuşdular. Lakin bir problem var idi. Yüzillərdir həllini tapmayan böyük bir problem – Quzeydilər. Bozqırdan gələn sərt, sürətli, gözü qara və nə istədiyini bilən atlılar, peşəkar oxçular, türk və monqol qəbilələri bir anda gəlib hər şeyi alıb gedirdilər. Onlara dayan deyə biləcək bir güc yox idi. Çin İmperatoru Sin Shi Huangdi ölkəsinin müxtəlif şəhərlərində edilən bu talanların qarşısını almaq, ən azından ləngitmək üçün bir plan qurur. Böyük bir divar inşa etdirmək planı. Beləliklə, Çin səddinin sistemli inşası türk və monqol basqınlarından qorunmaq üçün tikilməyə başlandı. Lakin o günə qədər dünya miqyasında tikilmiş ən böyük inşaat layihəsini ərsəyə gətirmək üçün nə yetərincə pul, nə də yetərincə təşkilatlanma var idi. Çin yeni bir dövlət idi. Bu səbəblə imperator amansız bir plan ortaya atdı. İnşaat ərazisinin yaxınlığında yerləşən bütün təsərrüfatçıları, ölkədəki məhkumları, sürgün edilmiş bütün əsilzadə ailələri bu tikintidə çalışmağa məcbur etdi. İlk divarlar ənənəvi Çin inşaatı üsulu ilə sıxılmış torpaqdan tikildi. Tikintidə çalışan işçilər o qədər ağır şərtlərdə həyatda qalmaq məcburiyyətində idilər ki, çölün qızmar istisində, qarlı havanın dondurucu soyğunda uzun və ağır iş şərtləri altında bir çoxu öldü. Çin xalqı üçün elə bir zülm idi ki, bir çox Çinli bu zülmdən qurtulmaq məqsədi ilə türk və monqol qəbilələrinin tərəfinə keçdi. Ölənlərin isə dövlət üçün heç bir önəmi yox idi. Bu gün belə Çin səddinin tikintisində ölən çinlilərin çəkdikləri əzablardan dolayı bir çox məbəd hələ o günlərin acısını adətlərində, dualarında xatırlamağa davam edirlər. İmperator Sin Shi Huangdinin vaxtında başlayan bu nəhəng layihə fasiləsiz olaraq təxminən 2000 il davam edib və 8851 kilometr uzunluğa 21 kilometr enə çatıb. Bugün ildə 50 milyon turist bu ağlagəlməz divarları ziyarət edir. Qüdrətli imperator Sin Shi Huangdi sağlığında özünə ağlagəlməz bir məzar tikdirdi. Belə bir məzara Misir fironları belə sahib deyildilər. Məzarın içində minlərlə heykəl əskər imperatorun o dünyada güya keşiyini çəkir. Yeraltı heykəllər ordusu olaraq bilinən bu əskərlər bir ordunun bütün hissələrindən təşkil edilib və hər biri bir sənət əsəridir. Bundan əlavə, imperatorun məzarına özü ilə bərabər dəfn edilən bir çox kənizinin də xüsusi otaqları var. Kənizlər bu məzara gömülmək üçün gənc yaşlarında zəhər içməyə məcbur edilərək öldürülürdülər. İmperatorun məzarında civədən hazırlanan çaylar, ulduzları əks etdirən tavan tikliləri və daha nələr var. İmperatorun ölümündən sonra yaranan taxt-tac davaları səbəbiylə Çin yenidən zəiflədi və türk-monqol qəbilələri ölkənin mərkəzinə qədər irəlləməyə başladılar. Çin səddi heç də işə yaramamışdı. Hətta bozqır əskərlərini ləngitməmişdi belə. Bu işğalları ləngitmək üçün Çinlilər bu dəfə də evlilik bağları qurmağı planlaşdırdılar. Bir çox Çinli və türk şahzadə iki ölkə arasındakı diplomatik evliliklərin bir parçası oldu. Çinin möhtəşəm və bərbəzəkli şəhər həyatından ayrılan şahzadələrdən biri bu vəziyyəti belə anladır.
Ailəm məni dünyanın uzaq guşəsindən biri ilə evləndirib, yad bir ölkəyə göndərdi. Divarları keçi dərisindən hazırlanmış dairəvi çadır mənim sarayımdır. Yediyim ancaq qurudulmuş ət, içdiyim isə şərbətdir. Tez-tez ölkəmi düşünürəm, qəlbim parçalanır. Evinə qaydan sarı qu olmaq istərdim. Zamanla vaxtaşırı 20 müxtəlif hakimiyyət Çin səddinə əlavələr etdi və təkmilləşdirdi. Amma nə etsələr də əsla cəhd etməməkləri lazım olan bir şəxsdən vergi istədilər. Bu şəxs tarixdə yaşamış ən böyük sərkərdə olaraq qəbul edilən Monqol imperatoru Çingiz xan idi. Çingiz xan Çin səddini 4 tərəfdən yardı. Çinin qərb sahillərinə qədər xeyli ərazini yandırıb yaxdı. Pekini yerlə yeksən etdi və ölkədəki var dövləti talayıb geri qayıtdı. Bir müddət sonra da Monqollar Çin üzərində uzun illər davam edəcək bir hakimiyyət qurdular. Xülasə, böyük Çin səddi Orta Asiya xalqlarının qarşısını ala bilməmişdi. Halbuki bu divar elə çətin yerlərdən keçirdi ki, nəinki burada divar tikmək, düşmənin bu uçurumları keçməsi belə mümkün deyildi. Baxın, Çinli bənnalar insan oğlunun keçməkdə belə çətinlik çəkdiyi yerlərdə belə bir divarı necə də bacarıqla tikiblər. Bir əfsanəyə görə böyük bir əjdaha Çinli ustalara divarın tikiləcəyi yolu göstərmişdir. Bu səbəblə Çin səddi əjdaha divarı olaraq da tanınır. Təbii ki, bu sadəcə bir əfsanədir. Gerçək olansa, uğurlu bir mühəndislik və bədəlini qanla, canla ödəyən işçilərdir. Lakin divarın tikintisində ənənəvi əjdaha motivindən geniş şəkildə faydalanıldığı və bir əjdahaya bənzədildiyi fikrini də rədd edə bilmərik. Divarın qalınlığı 7 metr, hündürlüyü isə 6-10 metr arasındadır. Bugün turizmə açıq olan ən önəmli hissələri, digərlərinə nisbətən daha böyük olan divar hissələri 1368-1644-cü illər arasında hökm sürən Min sülaləsi tərəfindən tikilmişdir. Min sülaləsinin zamanında artıq Çində Monqol istilası yox idi, lakin Monqollar hələ də təsirli bir güc idilər və hər an Çinə hücuma keçə bilərdilər. Yəni, Çin səddinin bugün gördüyümüz 2500 kilometrlik hissəsi birdən Monqollar yenidən hücum edərlər qorxusu ilə tikilmişdir. Çin səddinin uzunluğu və məqsədi nəzərə alındığında hər zaman üstündə 1 milyondan artıq əskərin xidmət etməsi lazım idi. Yaxşı, bu qədər əskər harada yaşayacaqdı? Bu sualın cavabı divarların özündədir. Çünki Çin səddinin üzərində 10 min gözətçi məntəqəsi var. Bu qüllələrin bir çoxu eyni zamanda əskərlərin qala biləcəyi bir şəkildə tikilmişdir. Bundan başqa, minə qədər də xəbərləşmə məntəqəsi mövcuddur. Açıq havalarda bayraqlarla ya da ocaq tüsü ilə bir-birlərinə xəbər ötürürdülər. Hər bayraq 500 düşmən əskəri ilə qarşılaşırdı. Bunun sayəsində məntəqələr arasında sürətli bir əlaqə qurulurmuş və baş ordu qərargahına bir neçə dəqiqəyə xəbər verilirmiş. Çin səddini düz bir divar olaraq düşünməyin. Önəmli yerlərində bir çox tikinti, hətta dəstə üçün qurulmuş yerlər belə var. Bir arxeoloji qazıntıya görə, sədd ümumilikdə 21 min kilometr uzunluğa malikdir. Dünyanın uzunluğunun 40 min kilometr olduğunu düşünsək, deməli, təxminən dünyanın yarısı qədər uzunluqdan bəhs edirik. Çox vaxt savaş mənzərələrinə şahid olan böyük divar bəzən də qanlı edam hadisələrinə ev sahibliyi edirdi. Monqolların ilk dəfə Çin səddinə yaxınlaşdığı illərdə Çinlilər Monqolları qorxutmaq üçün Monqol əsirləri yandıraraq divarların üstündən atırdılar. Monqollar isə bu səddə hücum edərkən vəhşi, amma ağıllı bir taktika işlətdilər. Divarlara əsir götürdükləri Çinliləri qarşılarında tutaraq yaxınlaşdılar. Divarlara dırmaşmaq üçün istifadə olunan nərdivanları və mancanaqları sivil Çinlilər daşıyırdılar. Bu vəziyyət divarlardakı əskərlərin və şəhər cəmaatının əhvalına pis təsir edirdi. Hətta bir dəfə Çingiz xan divarlara hücum etmək yerinə fərqli bir taktika istifadə etdi, gözləmək. Şəhər mühasirəyə aldı və mühasirədəki əhalinin aclıqdan qırılmasını gözlədi. Sonra da sağ qalanları qılıncdan keçirdi. Hadisələrə şahid olan bir yazıçı belə yazır.
şəhər dizlərimizə qədər insan bədənindən axan yağ və qanla dolu idi. Monqolların yaşatdığı bu qorxu 1600-cü illərdə belə Çin imperatorlarının divarın inşasını davam etdirməsinə səbəb oldu. Çin səddinin tikintisində istifadə olunan materialların içində insan sümüklərinin olduğu deyilir. Təbii ki, bu doğru deyil. Divarın tikintisində torpaq, ağac, gil və s. o vaxt əldə edilən materiallar istifadə edilmişdir. Lakin, Çin səddini dünyanın ən uzun məzarı adlandıra bilər. Çünki, dediyimiz kimi, 1 milyondan artıq işçi tikinti zamanı ölmüşdür. Çin səddinin başqa planetdən görünməsi deyilsə də, bu tamamilə əfsanədir. Heç bir insan tikintisi başqa planetdən görünmür. Bu divarlar savaş məqsədi ilə sonuncu dəfə 1938-ci ildə Yaponiya və Çin arasındakı döyüşlərdə müdafiə xətti olaraq istifadə edilmişdir. Çin səddi bugün dünyada ən çox turist cəlb edən yerlərin önündə gəlir. Misal üçün, aşınmadan öncə sadəcə bir gündə, Çinin quruculuq günü olan 1 oktyabrda 8 milyon kişi səddi ziyarət etmişdir. Divarların yıxılmayan hissələrini yenidən bərpa etməyə çalışırlar və bu bərpa etmə işləri ilk Çinli işçilərin istifadə etdiyi üsullara bənzər şəkildə görülür. Təbii ki, bərpa edilmədə layihənin xərcləri düşünüldükdə, Çin Respublikasının bu divarları qorumağa ayırdığı 100 milyonlarla dollardan əlavə UNESCO və Avropa Birliyinin də maddi dəstəyi nəzərə alınmalıdır. Çin səddinin ən önəmli təsirlərindən biri Türk və Monqol tarixini şəkilləndirməsi, hətta türklərə, monqollara və çinlilərə bir kimlik qazandırmaqda böyük pay sahibi olmasıdır. Unutmayın ki, bu divarlarda sizin də atalarınızın qanları var. Eynən monqolların, çinlilərin və daha kimlərin olduğu kimi. Bu səbəblə, Çin səddinin türklər üçün hər zaman ayrı bir önəmi olmuşdur.